Vaxtınız xeyirli olsun. Tanınmış simaların yeni il ağacındakı oyuncaqlar kimi yerləri nəinki bayram ərəfəsində, ümumiyyətlə hər an dəyişir. Bəzən yolkanın zirvəsində göz qamaşdıran ulduz kimi görünən məşhurlar, göz yumub açırsan ki, şam ağacının dibinə tökülən pambıq kimi çəksiz olublar. Nə olursa olsun, unutmaq olmaz ki, onlar ulduz olaraq tanınsalar da, yenə də eyni səmadadılar. Beləliklə, biz başladıq. Yeni iliniz mübarək olsun. 2017-ci il hər birinizə ancaq və ancaq uğur və bol bərəkət gətirsin. Nisə Qasımova yatmamış yuxu görüb, özünü dağ başında qartal zənn edən bəzi ifaçılara hansı ismarıcı yolladı? Ayrı fərdlərin sayəsində sənətə gələnlərin aqibəti nə olacaq mən bilmirəm, valla bilmirəm, amma təki yaxşı olsun. Xalq artisti Qızıl Şlager Faiq Ağayevin 2 günlük bayram konserti hələ uzun müddət müzakirə mövzusu olacaq. Birlik nümayişliyi, bax bu çağırışla sizin bayramınızı təbrik edirəm, yeni ili təbrik edirəm. Məşhurlar bir araya yığılıb yeni ili şov məkanla birgə qeyd etdilər. 1, 2, 3, 4, yeni iliniz mübarək! Bayram ərəfəsində fiziki məhdudiyyətli insanları sevindirən növbəti xeyriyyə aksiyası baş tutdu. Kəpəzifm.az saytının Azəri toxunluğunda qalib kim oldu? Jennifer Lopez və Rihanna arasında yaşanan gərginlik dünya maqazin gündəminin əsas mövzusuna çevrildi. Yeni il ərəfəsində keçirilən premyeralar bayram abuhavasına həm rahatlıq, həm də həyəcan bəxş edəcək. Hər zaman tutarlı cavabları, kəsərli fikirləri ilə sakit danışıb, hədəfinə düşənləri yandırıb yaxan Nisə Qasımova ilə yeni ildə ilk söhbətimiz baş tutdu. Xalq artisti ötən ilin yekunlarına dair fikirlərini səsləndirdi. 2017-ci ildə konsertlər verəcəyini və fanatlarını təsəvvür edə bilməyəcəkləri yeniliklərlə sevindirəcəyini söylədi. Nisə Qasımova səhniyə ilk addımlarını atan ifaçılarla əvvəlki dövrlərdə sənətə gələn müğənniləri bir tərəzidə ölçdü. Xalq artisti tamam başqa məqsədlərlə sənətə gələnlərin sonrakı taleyini də dilə gətirdi. Müğənnilər bəli, gəlirlər, elə bilirlər ki, salvara yeləsib, qoz tökülür, amma elə deyil. Biz özümüzü yeni gələn müğənnilərlə müqayisə edəndə, edərkən anında yadımıza bizim zəhmətlərimiz düşür, əziyyətlərimiz düşür. İndi biz deyirik ki, onlar çox asanlıqla sənətə gəlirlər və çox asanlıqla da hər şeyi əldə edirlər. Əslində, asanlıqla biz gəlmişik sənətə. Onlar çətinliklərlə gəlirlər. Biz nəfsimizə hakim olduq, gəldik. Biz sevdik sənətimizi, gəldik, tamaşaçılarımızı sevdik, gəldik. Amma onlar birdən-birə sənətə gələnlər ağıllarında nə gəzdiriblərsə, nə düşünüblərsə, onun müqabilində sənətə gəliblər. O cür sənətə gəlmək də o misalları 5 günlük ömürdür. O sürəcək 5 günlük ömrü sonra çıxıb gedəcək. İstəməzdim əlbəttə ki, amma belədir. Ömürdür, həyatdır, kədərdir, düzatdır. Uymadım heç nəyə, mən yenə qayıtdım. Ətrafdakıların əlindən tutub çayı o yana keçən bəzi ifaçılar geri qaydanda o əlləri görməyən zaman çox acınacaqlı məqamlar ortaya çıxır.
Nisə xanım bu məsələni fərqli formada diqqətə çatdırdı. Mənim yanımda, mənim çevrəmdə elə bir insanlar var ki, onlar məni paddırşqı eləyəcəklər. Məni paddırşqı eləyəcəklər, məni qabağa verəcəklər. Bu düşüncə ilə yaşayan, bu düşüncə ilə sənətə gələnlər də var. Olsun, olsun, mən birisi necədir, yəni yardım lazımdır, təkan verici insanlar lazımdır, amma sənəti olana, səsi olana. Ayrı fərdlərin sayəsində sənətə gələnlərin aqibəti nə olacaq mən bilmirəm, valla bilmirəm, amma tək yaxşı olsun. Məni satdın nəfsinə, alışdım baxa baxa. Xalq artistinin 2017-ci il üçün arzusu isə bir qədər fərqli girişlə başladı. Nə deyirik? Tək ki, bu fikirlərin sonraki taleyi ürək açan olsun. Mən sizə söz verirəm ki, bugünə qədər müğənni ola bilmədim, amma 2017-ci ildə mən çox yaxşı müğənni olacam. Arzum budur ki, mən ən yeni, ən müasir mahnıları oxuyum sizin üçün, gənclərimiz üçün, orta yaş nəsli üçün, yaşlı xanımlarımız üçün, bəylərimiz üçün və öz yaşlılarım üçün. Bilirsiniz də, mənim bu illərə artıq 28 yaşım tamam olur yaşlılarım üçün. Həqiqətən də 2017-də mən söz verirəm ki, yaxşı müğənni olacam. Sizə söz verirəm, vallam. Nisə xanım, ötən il sizin üçün nə dərəcədə uğurlu oldu? Nələr əldə etdiniz? Əslində, mən bunu biraz niskilliklə deyəcəm. İstəməzdim, yeni ilin ilk günlərində qan qaraldan bir fikirlər söyləyim. Mənim üçün illər çox bir-birinə bənzədi. Mənim sənətə gəldiyim ilk günlərlə və ondan sonraki illər hamısı bir-birinə çox bənzədi. Çox ağırlı, çox mənə mani olan hadisələrlə bağlı oldu. Amma mən qeyri-adi, gözlənilmədən dövlətimiz tərəfindən, hökumətimiz tərəfindən mükafatlarıma təltif olundum. Mən Respublikanın xalq artisti oldum, mən prezident təqərçisi oldum. Yəni, bütün bu çəkdiyim əziyyətlərin müqabirində mən dövlətimizdən, rəhbərimizdən belə bir gözəl sürprizlər aldım. Hər kəməndən bir gün Nisə xanım 2017-ci ildə təsəvvür belə etmədiyiniz konsert proqramları və yaradıcılıq yenilikləri ilə sevənlərinin qarşısında olacağına söz verdi. Odur ki, gözünüz, qulağınız sənətkarın yeni işlərində olsun. Bizim səs yazmada uşaqlara deyirəm ki, bilmirəm, bütün işləri atırıq, mənim mahnılarımla məşğul oluruq. Mən istəyirəm ki, bu 45 illiyi mən qeyd eləyim. İnşallah ki, fikrim var Heydər Əliyev sarayında bu konserti. Ya 2 ya 3 gün fikrim var. Fevral, mart, aprel konkret gün demirəm, çünki müəyyən günlər var ki, məxsusi günlərdir. İnşallah yəqin ki, hansı bir günü biz qeyd eləsək, yəni o konserti hansı günə salsaq, ayın hansı günə salsaq, Allah nəsib eləsə hər il o günü mən konsert verəcəm. Amma ilk başdan yəqin 2 ya 3 gün fikrimdə var. Doğrudan həqiqi deyirəm. Son olaraq isə xalq artisti bütün sevənlərini Azərbaycan xalqını təbrik etdi. Əziz Azərbaycan xalqımız, ürəkdən candan sizi mən təbrik edirəm. Yeni iliniz mübarək olsun. İlin qədəmləri hər bir ailəyə düşər olsun inşallah. Problemsiz yaşayın inşallah. Görəm hamınızı, sağ olun, var olun. 2017 o qədər gözəl olsun ki, deyək ki, 2017 sən nə gözəl il idin. Getmə qurba oğlum sənə, getmə, 18 gəlməsin. Elda, söz verirsən, kişi döyürsən, xoruz döyürsən, söz ver, ol. Öpürəm səni, bayramınız mübarək. Mənim əzizlərim, şov məkan tamaşaçıları, bütün Azərbaycan, əziz, sevimli, gözəl insanları, bütün Azərbaycan xalqı səmimi qəlbdən, həmrəli günü münəsibəti ilə, yeni il bayram münəsibəti ilə hamınızı sevə-sevə ürəkdən təbrik eləyirəm. Hər zaman söyləyirəm ki, təki, yeni ildə yox, il boyu həmrəy olaq, il boyu bir-birimizə dəstək olaq və mehriban olaq. Bayramınız mübarək olsun. Xalq artisti Qızıl Şliager Faiq Ağayevin Heydər Əliyev sarayında baş tutan 2 günlük konserti anşlaqla keçdi. Bir neçə ay öncə anons edilən konsert nəhayət ki, bayram öncəsi müğənninin sevənlərinə təqdim olundu.
mühteşem gecədən ən maraqlı, rəngarəng, isti-isti görüntülər şov məkanda. Birlik nümayişəliyə, bax bu çağırışla sizin bayramınızı təbrik edirəm, yeni ili təbrik edirəm. Məhz buna görə konsert F.A. Mıydın Azərbaycan adlanır. Öz üzərində daim çalışan və peşəkarcasına işinə yanaşan, nadir ifaçılarımızdan olan Faiq Ağayevin doğum gününə həsr edilən solo konsertini fanatları çoxdandır ki, səbirsizliklə gözləyirdilər. Təbrik edirəm Faiq səni az günü münasibəti ilə, konsertlərin münasibəti ilə, qarşıdan gələn yeni ilində mübarək olsun. Sən çox profesional bir sənətkarsan. Arzum budur ki, nəinki 45 yaşını, 50-ni, 60-ı, 70-i, 80-i qeyd edirək. Təbrik edirəm onu, həm ad günü təbrik edirəm, həm hesabat konsertini. Doğrudan da Faiq bəy, hər şey ən gözənə layiqdir, bir nömrədir. Gülümü, çiçəyimi almışam, gəlmişəm təbrik edirəm. Düşünürəm ki, bəyənəcək mənim güllərim, mən onun konsertindən əminəm ki, möhtəşəm olacaq. 4 ildən sonra yenidən fanatları ilə bir araya gələn sənətçinin hətta saçlarını belə yenidən sarı rəngə boyadığı gözümüzdən yayınmadı. Konsertdə ən hit mahnılarını səsləndirən xalq artisti pərəstişkarlarından gözlədiyi sevgini, alqışı və hürməti Heydər Əliyev sarayının səhnəsində bir daha hiss etdi. Faiq, ürəyim, əzizim, hər şey çox əla olacaq. Səni təbrik edirəm. Səni çox-çox-çox istəyirəm, dostum. Mən Faiqı təbrik edirəm. Ona nə arzulaya bilərəm? O mənim kiçik qardaşım kimidir. Mən Faiqa can sağlığı arzulayıram ona görə ki, o bizim üçün yaşasın, o bizim üçün var olsun. Təbrik edirəm cənab qızıl şləqirimizi, Faiq Ağayevi. Uzun ömür, can sağlığı ona, mənim balaca ona hədiyəm var. 20-dən çox mahnı səsləndirən müğənni ən yeni ifalarını, o cümlədən köhnə versiyada olan, lakin remix edilmiş nəğmələrini də sevənlərinə ərməğan etdi. Faiq Ağayevin Meydin Azərbaycan adlanan 2 günlük solo konserti hələ uzun müddət yaddaşlardan silinməyəcək və müzakirə mövzusu olacaq. Qəlblərində nə arzular varsa, hamısına inşallah bu il mütləq çatacaqlar. 2017-ci il sizlər üçün, bizlər üçün, bütün Azərbaycan xalqı üçün çox-çox uğurlu olacaq. İnşallah. Öz yeri var şov məkanında. Bütün kollektivinə uğurlar arzulayıram və deyirəm ki, bir daha bayramınız mübarək olsun, ürəkdən təbrik edirəm. 2017-ci il hamımıza düşərli olsun, olacaq da inşallah. Bayram pulovu kimi bərbəzəli görünən məşhurlar ümid edirik ki, 2017-ci ildə bizim bildiyimiz pulovu bir kənara qoyub, qalmaqal pulovu bişirməyəcəklər. Axı, bişirdiklərini bəzən özləri yemək məcburiyyətində qalırlar. Hə, belə də olur. Qısa bir fasilədən sonra qaldığımız yerdən davam edəcəyik. Dəyişərək yenilənən, yeniləndikcə hitə çevrilən ötən illərin musiqiləri. Yalnız ayrı bir ulduzda olur.
Sahir Ulduz izleyin ki ruhum gidasından gidalamasız. Hörmətli dinləyicilər. Kəpəz FM radiosu Gəncə və Gəncə ətrafı rayonlarda 93.3 tezliyində. Qazax, Tovuz və Ağstafa rayonlarında isə 102.7 tezliyində yayımlanır. Kəpəz FM, dinlə, hiss et, arzula. Məşhurlar bir araya yığılıb yeni ili şou məkanla birgə qeyd etdilər. 1, 2, 3, 4, yeni ilimiz mübarək! Bayram ərəfəsində fiziki məhdudiyyətli insanları sevindirən növbəti xeyri aksiyası baş tutdu. Kepezetem.az saytının Azeri topluluğunda qalib kim oldu? Jennifer Lopez və Rihanna arasında yaşanan gərginlik dünya maqazin gündəminin əsas mövzusuna çevrildi. Yeni il ərəfəsində keçirilən premyeralar bayram abuhavasına həm rahatlıq, həm də həyəcan bəxş edəcək. Şovbiznesdə artıq kifayət qədər fanat ordusu olan bir neçə məşhur həmkarımız Nüşabə bayram günündə bir araya yığıb onlarla maraqlı söhbətlər etdi. Dedilər, güldülər, zarafat etdilər. Sənətçilərin etirafları da oldu. Çəkilişdən ekskluziv görüntüləri indi sizə təqdim edirik. Hər vaxtınız xeyir olsun, əziz tamaşaçılar. 2017-ci iliniz mübarək olsun. Arzu edirik ki, bu ildə süfrələriniz bol ruzulu olsun, eviniz sevincli olsun. Gördüyünüz kimi mən tək deyiləm, yanımda gözəl qızlar var, amma bu balalar kimin balalarıdır, bunları az sonra biləcəksiniz. Gözünüz bizdə olsun. When I see the way you dance, I'm only praying for a chance to get to know you, you, you. I fell in love with you, you, you. Please don't keep me on hold. Your love precious like gold. Yeah, the rumor is true, true, true. Boy, I fell in love with you, you, you. I know you really wanna party. Cause girl, you're looking naughty. You gotta give me a chance, gotta get up and... Nazim, xoş gördük səni. Çox sağ ol ki, bizi bugün evində qonaq elədin. Xoş gəlmişsiniz. Mən də bu yeni ildə sizi evimdə görməyimdə çox məmnunam. Yeni ilin ilk günləridir. Bütün sizin izləyicilərinizi də buradan yeni il münasibəti ilə təbrik edirəm. Xoş gəlib, şərəf vermişsiniz. Bizi bu yandakı gözəl xanımlarla tanış elə. Bu gözəl xanım 39 dərəcə qızdırmada Fatimədir, mənim böyük qızımdır. Hiss olunur, mən də deyirəm, uşaq xəstə deyirəm. Hə, biraz xəstədir, yəni belə uşaq deyir əslində. Bu da mənim dəcəl, dəcəl balaca qızımdır, Nurdur. Həm onu... Oy. Hə, yaxşı, gəl, gəl. Hə, hə, söv, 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 yaxşı, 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 yaxşı. Hə, bu Nurdur, çox dəcəldir. Bunu özümüzə... Təbrikin elədi o artıq. Şeirimizi də artıq dedi. Nazim, bugün yeni il necə qeyd eləyəcəksən? Yəni, bugün ayın 1-idir, artıq bayramın ilk günüdür. Kimlərlə qeyd eləyəcəksən? Ümumiyyətlə, bayram həftəsi olandan artıq bizim planlarımız da vardı. İlk günlərdə biz həmişə dostlarımın ailəsi ilə bərabər özümüz qar yağan regionlarımızın biri harada yağırsa ora gedirik, Qusar, Quba və yaxud Şamaxı filan. Amma bugün... İstəyirik ki, indi qonaqlarımız da gələcək. Onlar qonaq deyil, artıq bizim ev adamlardır. Əlbəttə, həmişə gəlib gedən insanlardır bizə. Emil Bədalovdur mənim əziz dostum, ailəsi və balası. Və eyni zamanda əziz dostum yenə də Natəvan Həbibi və eyni zamanda onun bacısının balası Nurel. Deyəsən, qonaqların gəldi, çünki qapıdan səslər gəlir. Hə, onları artıq yəqin ki... Qarşılayaq onda. Gəlin görək, gəlin görək!
Gəlin, gəlin, xoş gəlirsiniz. Ooo, şəhadətim. Fatmənin ruh hədiyəsidir. Xoş gəlmişsiniz. Sağ olun, necəsiniz? Yaxşı, siz necəsiniz? Əli boş gəlməmisiniz deyəsən. Hə, Fatimə ilə Nura Salət hədiyə gətirir. Ay Allah. Uşaq hədiyə. Amma deyəsən vermək istəyəm Rəx hədiyəsini. Nurun kidimdir. Onu alanla saxlayamıram. Elə hu ha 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 eləyir. Maşında. Nuru çağır gəlsin, Nur. Allah, Emil əmi bunları hardan tapıb? Nə gözəl. Gəl, ata. İska, sürpriz. Sizin də hədiyəvizə baxaq. Sizin də var, şokoladda. Emil əminə gözəl hədiyə gətirib, pullu zatdı. Fanazi, Fatimə əkəmə, pullara bax. Baba, sokla. Üçün yad bir ev deyil. Artıq Nazim bayaqdan o qədər tərifləyib ki səni. Dostluğumuz, yoldaşlığımız biz də bilirik. Başqa ölkələrdə bilir bizim dostluğumuzu. Artıq yəni bizim xalqdan sabahı. Biz hələ bir dostluq, yaxın dostluq neçə illərdir. İnşallah axıra kimi elə olacaq Allahın köməkliyi. Emin olmayıb heç indiyə kim nəsə bir incilik, nəsə bir söz xətirə dəymək. Yox, incilik indi mən durum sən deyim ki, yox, heç vaxt bir-birimizdə inciməmiş. Elə şey ola bilməz. Çünki adam öz anasından incir, elə şey olur. Yəni, o incilik olur. Sadəcə olaraq biz dostuq, biz hamısını dost-dostdan incir. Adam umduğu yerdən incir, küsür. Amma show biznesdə belə deyək ki, biraz paxıllıqlar da çoxdur da. Heç vaxt ola bilməz ki, sizin aranızı qəsdən vurmağa çalışanlar olmayaq. Ooo, duxu satmaz olur. Həm də ki, bizdə dostluq şov biznes dostluğu deyil. Biz sənət yoldaşı deyilik. Biz həqiqətən ailəvi dostluq, bizim yoldaşlarımız rəfiqədir. Bizi bağlayan bağlar çoxdur. O bir, yetər deyirlər, lifti görürsünüz neçə yerdən saxlayan qüvvə var. O bir yerdən olsa tezdirlər. Həm də biz hissiyyatda da adamı, Nazim bəyəm düz qeyd edir. Biz dərhal hiss edirik ki, bu adam bizim aramızı vurmaq istəyir, ya ibləri eləmək istəyir. Nazim, deyəsən qonağın biri gecikir. Rusların bir atalar misalı var, deyir ki, Pravitilstva ne apazdvayit, a zadejvayitsa. Tərcüm eləyə. Natavan bizim aramızda xanımdır, xanımı gözləməyinə dəyər. Bayaqdan da yolu başa salırdın, axır ki, tapdılar, deyəsən, indi çatırlar. Bəli, çatıblar, biz indi onları qarşılayacaq. Qonağımı qarşılan. Gözümüz qapıdadır, Natavan həbibini gözləyirik. Xoş gəlmişsiniz, qapıda qarşılayırıq sizi. Hədiyələrimizi indidən verdiniz ki? Neyinim, uşaqları görən kimi hədiyə gərək verək, bizimki verdi. Gəlin. Əziz tamaşaçılar, hal-hazırda hədiyələşmə məqamıdır burada. Evet, bir. Pazarda dəyişmə prosesi. Sənin deyəsən, hədiyəvin özəlliyi var. Mənim hədiyələrimin özəlliyi odur ki, bizim kuklalarımız Azərbaycan dilində mahnı oxuyur. Peki, göstərək kuklamızı. Sizin heç olmaqda göstərək. Allah işləsə bir. Bax, gör. Azərbaycan oxuyur, üzr istəyirəm. Hansı müğənninin, daha doğrusu, bəstəkarın mahnısını oxuyur? Sən mahnılarımı oxuyacaq. Sən Allah. Ancaq, ekskluziv olaraq. Nurəli Yaman sakitdir ama, Nata utanır deyəsən. Hələlik, hələlik, indi sakitdir. Qoy belə də qalsın. Çünki indi bütün ev, yəni ki...
Natavan 2 gündür yemek yemirci qonaq edəcəm. Özümü saxlayıram. Gün yemirəm ki. Keçin stol başına. Nazim gildə yemək yeyəcəm. Onun da bir dənə də şey deyim ki, xanımı çox gözəl yeməklər bişirir. Yəni biz dəfələrlə qonaq olmuşuq Nazimin evində. Süfrəsiz super olur. Nazimin qonaqları yaman acdılar. Heç bizə baxan yoxdur. Hamının başı qarışıb yeməyə. Nazim. Nəhayət ki, qonaqların gəldi. Səni təbrik edirik. Mikrofonu da ötürürəm özünüzə. Çünki stol biraz narahatdır. Mən suallarımı verəcəm, siz cavablandırarsınız. Mikrofonu... Stol narahatdır deyəndə, yəni əziz tamaşaçı, stol narahat deyil. Stol biraz enlidir, böyüdür. Mikrofonu bizdə verməkdə əminsən mi? Hə. Əminsən. Çox şey danışa bilərik. Dayınsan mı? Əminsən. Biz birincisi... Tam ciddi şəkildə qeyd etmək istəyirəm ki, həqiqətən də... Nüşabə, az bir vaxtda səni də tanısam belə... uzun illər tanıdığım jurnalistlər var ki, onlardan səni çox istəyirəm. Nəinki ayırmıram, amma çox istəyirəm. Bunu bilirsən. Çünki sən bizə hər zaman saygı duymuşsan, biz də onun qarşılığını göstərməliyik. Bura gələn insanlar isə, bunlar mənim qonaqlarım deyil, bunlar mənim artıq evimin içidir, bunlar mənim evimə gəlib gedən illərdir bizim, yəni dediyim kimi, 20 ilə söykənən dostluqlardır. Bayram münasibəti ilə ürəkdən təbrik edirik biz sizi. Bütün sənətçilərimizin adından, yəni mən bunu rahatlıqla deyə bilərəm ki, sizi hamı təbrik edir. Bugün də çox gözəl bir gündür, çünki biz dostumuzun... Azərbaycanlıların həmrəlik günüdür axı, həm də bayramımız mübarək. Ona görə də hamı bir-birinin adından, yəni təbrik edə bilər rahat. Və bugün çox gözəl gündür, ona görə ki, biz bizim dostumuzun evindəyik. Çox gözəl, yəni isti ocağındayıq, çox gözəl ailənin qonağıyıq. Və bir gözəllik də var, biz burada tək deyilik, bizim uşaqlarımız da buradadır. Mənim bacımın qızım. O gün olsun gələn eləyi, Natavan xanımın öz balası da. Əlbəttə ki, Nurelin Natavan həqiqətən dəhşət çox istəyir, mən bunun fanatı dözdə. Çox adam əvvəllər elə bilirdi ki, Nurel Natavanın öz qızıdır. Yadında Nata? İndi də yəni elə insanlar var ki, mənim... Nurel hələ bu yaşa çatıb öz anasını görməyib. Zarafat edəm, Sara bizim ürəyimizdir, maması əmin. Mənim doğma bacımın qızıdır Nurel. İnstagramda da hamı artıq onu çox gözəl tanıyır. Bircə balamız var, onun üçün yaşayırıq, yəni onun həyatı gözəl olsun deyə. İstəyirəm ki, ümumilikdə hərə özü üçün 2016-cı ilin yekunun versin. Amma həm yaxşısı ilə, həm pisi ilə. Bu il ərzində mən iki mahnı ifa etdim. Biri mərhum atama əsr etdiyim ata mahnısını və eyni zamanda ikinci mahnımda Hər ikimiz yanırıq adlanan mahnı. Nəhayət mənim dostlarımın təpkisindən sonra mən bu il ciddi şəkildə oxumaq qərarına gəldim və bir ildə iki mahnı işıq üzü gördü və bir çox yeni mahnılarım oldu. Elə mənə elə gəlir ki, uğurlarım yadda qaldı, uğursuzluqlarım heç biri yadımda deyil, əgər olubsa yadımda deyil. Mən dostlarım həqiqətən Emil də, Nata da, digər sənət yoldaşlarımızdan da dostlarımız olanları dəfələrlə istəyirlər ki, mən oxuyum, istəməyənləri də deyir ki, oxuyum. Amma görək də qismət olsa, inşallah oxuyacaq. Amma bəstəkarlıq əlbəttə ki, daha çox məndən asılı olmayan səbəblərdən... Yox, axı Nazim bizim hamımızdan öncə oxuyub. Yəni biz oxumayanda artıq Nazim oxuyurdu və çox da gündəmdə idi uşaqlıqda. O, xronologiya baxımındandır. Mən konservator oxumuşam, Bülbül adına məktəbdə oxumuşam. Yəni müğənni kimi, xanəndə kimi fəaliyyət oxumuşam. Fəaliyyətim də olub. Sadəcə olaraq, indi yeni səhifədə artıq pop musiqisinə qatılmaq lazımdır. Amma baxaq, tələbat olsa davam edəcəyik, tələbat olmasa... Mən 2016-cı ildə efirlərə az çıxmağa başlamışam. Tərsin olub, ə? Yəni, mən biraz...
Nasıl öz yerime bu eski evi? Ha, dedim biraz gençler gelsin, genç. Yok, ha? Ben genç bu kadar tamam hem. 25 lira. Biz yani diyelim ki kocalmış var bu sanatta, hele genç müğenni değiller bize. Sözüm onda değil. Yani bizim 2016 yılda uğurlarımız da oldu. Mahnı kimi, yani klip kimi, soundtrack kimi, filmler için falan. Barışıklar oldu, biraz ara sakitleşti. Bunu ben uğur sayıram çünkü bir neçe il yani birbirine ardıca galmagallar yaşamışam, hoşa gelmeyen hallar yani olup ve onların hamısını bu ilde artık saklayıp defnebi eliyip yani keçiri inşallah yeni ile ki hiç ne olmasın. En büyük uğur, en büyük uğur. İmumda 2017'de senin toyun olacak. Ne kadar mahnı, konser, bunlar boş söhbətlər damız. 2018'de belki uşağı da. Simya. Çalışıram, münasibətim hamıyla yani hiç olmazsa. Hamıyla olmasa bir çoxlarıyla normal olsun. Çünkü hayatıma isti soyuqları olmadığına göre yani hiç düşmənçilik de olmasın. Yani sadece herkes öz işiyle məşğul olsun. Sadece herkes öz yoluyla geçsin. Heç kim kimseye birbirine yani mani olmasın. 2016 yıl mənim için yaxşı olur. Ona göre ki biznes kurdum özümə, travel açtım özümə. Yeni mahlar işimizi gördüm. Yani 2016 ildə mənim üçün böyük bir nəsə bir problem yaranmayıb. 2016 ildə yani işim axarınca gedib şükürlər olsun. 2017'de de inşallah bundan da yaxşı olacaq. Belə. Əziz tamaşaçılar, bugün Emil'in kızı ve Nazim'in kızı ve bilmirəm Natanın bacısının kızı biraz utancaqdır, bilmem deyəcək yoxsa ama onların da bizə hədiyyələri var, onları da dinləyək. Mən Saadet'i belə təqdim eləmək istəyirəm. Emil Bədəlovun özündən də popüler olan qızı. Necəsən Saadet? Yaxşıyam. Şeiri bir dey bizə. Ax, qəqəy, xarroşu, dobri cət maroz. Yol kınana bəznik, izli supinyoz. Ay, mamita, papito, miyama, miyama, papito, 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 dami, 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 Emil, istəyirəm deyəm ki, sənə rəqib gəlir, yoxsa rəqib sayılmaz. Emilə rəqib gəlmir, bizə rəqib gəlir. Gəlsə Natavan xanımgilə rəqib gəlir, o da ki, gəlməyəcək. Niyə? İnşallah istəmirəm də, yəni mən yəni istəmirəm oxuyan olsun, çünki bu sənətdə bizim çox qeyrətli xanımlarımız da var, elə Natavan xanımda yəni aparıcı qızlarımız da var. Söhbət ondan getmir, həmişə bu çətinlikləri var. Biraz dedikodulu sənətdir, olmayan ləkələri anama yapışdıran bir, yapışdırılan bir sənətdir. Mən istəyirəm o geçsin yaxşı bir ailədə anı olsun və təbii ki peşəsi olsun. Kavayat под Новый год, что не пожелается, все всегда произойдет, все всегда сбывается. Могут даже у ребят сбыться все желания. Нужно только, говорят, приложить старания. Не лениться, не зевать, а иметь терпение. И учение не считать за свое мучение. Deyirəm elə bəlkə hamımız gələsiz yolkanın yanında. Partladaq onda limpartı. Gətirin limpartımızı da partladaq. Evet, getir onu. Mami, mami, mami.
Ben arabamı da seçiyorum. Ne arabamı seçiyorum? Davay. Ömründe şampanz katın. Bak, pensilin şişesini açırdılar belə. Ora, ora. Bir də qrafikanı effekt verirsin, göp patladı. Ay, sahəb, quzu kəsərəm, xahiş edirəm. Montajordan xahiş edirəm şəxsən. Ora bir dənə atomlu bomba səsi qoyarım. Çak, şi, şo, dekabrın son günü. Şi, şa, şo, şi, şa, şo. Böyle gel, tamam. Bir, iki, üç, dört. Dekabrın son günü, bize tutup üzünü. Dekabrın son günü, bize tutup üzünü. Dedi yürek sözünü. Yeni il gelir, yeni il gelir. Neçe nübar ile yeni il gelir. Yeni il gelir, yeni il gelir. Neçe nöbar ile yeni il gelir. Yeni il gelir, bugün bir gidelim bize. Üç, dört. Yeniliğiniz mübarek. Mən öz adımdan həmrəylik günü münasibətilə, yeni il münasibətilə hamını təbrik edirəm. Öpürəm, sizə can sağlığı arzu edirəm. Sizə bol ruzi bərəkət arzu edirəm. Və artıq 2017-ci ildəyik. 2017-ci ildə rəngli bir xoruz ilində nə arzu edə bilərəm? Yalnız rəngarəng bir həyat, rəngli bir həyat yaşayasınız. Maraqlı hadisələr baş versin, amma xoş hadisələr baş versin. Bütün Azərbaycan xalqını təbrik edirəm. Həmrəy olaq, şad olaq, ruzulu, bərəkətli olaq. Canımız sağ olsun. Bütün Azərbaycan xalqını yeni il münasibəti ilə təbrik edirəm. Öpürəm, bağırma basıram və hər bir evə ruzi bərəkət arzulayıram. Bu həftə Bakıda növbəti xeyriyyə konserti baş tutdu. Fiziki məhdudiyyətli insanları bayram ərəfəsində sevindirən media nümayəndələri, məşhurlar bir araya gəlib ifaları, mənəvi və maddi yardımları ilə onlara dəstək oldular. Bayram öncəsi hər kəs məhz bu əhval ruhiyyədə olduğu üçün xeyriyyə tədbirinin təşkilatçıları, o cümlədən aksiyaya qoşulanlar da fiziki məhdudiyyətli insanları belə sevindirdilər.
Oxunan mahnılar, təbriklər, xoş sözlər, təbəssümlər, bir sözlə, hər şey onlar üçün oldu, onlara ünvanlandı. Mən sən ol, sən də mən ol, mən düşərəm izlərim. Sən sayal ol, mən də gəlim, sayalına qonaq kimi. Çünki sənin əsbətəm ol, kimin-kimin sözlərim. Yardımlaşmanın, kimlərəsə kömək etmənin vacib olduğunu yaxşı bilən məşhurlar məmnuniyyətlə dəstək əllərini uzatmaqdan çəkinmədilər. Mənim əzizlərim, mən çox xoşbəxt insanam ki, yəni belə tədbirlərə yada salıb dəvət edirlər və xoşbəxt xalqıq, millətik ki, 31-i tək yeni ili qarşılamırıq. Gözəl bir bayramımız var, həmrəylik bayramı. Həmişə həmrəylik bizə yaraşan bir bayram olub və istərdim ki, o bayram münasibətlə, ən çox o bayram münasibətlə sizi təbrik edəm. Birlik olsun, dostluq olsun, bir-birimizə əl uzadaq, bir-birimizə kömək edək. Mən həmişə xeyriyyə tədbirlərinə sevə-sevə iştirak eləmişəm. Mən yəni həyatda bu qüsurlu olan insanlardır. Həmişə onlara dayaq olmağa, heç olmasa bir musiqimizlə sevindirməyə çalışmışam. Məni tanıyanlar bilir ki, mən belə aksiyalardan, xeyriyyə tədbirlərindən heç vaxt geri qalmıram. Həmişə də dəstək oluram bir sənətçi olaraq. Bizim dəstəyimiz bizim mahnılarımızdır. Biz təbii ki, arzulardıq ki, heç kim xəstələnməsin. Onlar gəldikləri tədbirdən heç bir təmənna güdmürlər, mənafi düşünmürlər. Xeyriyyə konsertinə qatılanların bir məqsədi var. Az da olsa qazanda onların da duzu olsun. Bütün imkanı olan insanlardan və sənət adamlarından xahiş edirəm, rica edirəm ki, belə tədbirlərdə hər zaman iştirak etsinlər və əllərindən gələn köməkləri əsirgəməsinlər. Ümid edirik ki, bu cür tədbirlər davamlı olacaq və hər zaman faydasını göstərəcək. Bütün Azərbaycan xalqını yeni il münasibətilə təbrik edirəm. Mən sizə, nə bilim, ən xoş arzular, uzun ömür, can sağlığı arzu edirəm. Hər zaman gözəl olun, səmimi olun, sadə olun. Bu bayram bizim üçün çox önəmlidir, çox vacibdir. Mən deyərdim ki, çox müqəddəsdir. Bizim birlik günümüz, dünya Azərbaycanlıların həmrəylik günü mübarək olsun. Həmişə bir olaq, var olaq, bütün 60 milyon bir nöqtəyə vuraq. O ki, qaldı yeni ilə, valla üzümüzə gələn illər həmişə xoş olsun, həmişə gözəl olsun ki, biz sənət adamları da, biz sənət insanları da həmişə sizin üçün yaşayaq, yaradaq. Bayramlarınız mübarək əzizlərim. Nəhayət ki, Türkiyəli aktyor Murad Yıldırım bayram öncəsi Mərakeşli nişanlısı İmani Elbani ilə dünya evinə daxil ola bildi. Toyda nələr baş verdi? Bu və digər xarici şov yenilikləri haqda indi xəbər tutacaqsınız. Billboard jurnalı ilin ən yaxşı müğəndisini seçib. Britaniyalı ifaçı Adele konsertləri və mahnılarına görə ən yaxşı nominasiyasına layiq görülüb. O artıq üçüncü dəfədir ki, Billboardda ən yaxşı müğəndi seçilir. Adele daha əvvəl 2011 və 2012-ci illərdə Britaniyalı müğəndi kimi birinciliyə əldə etmişdi. YouTube-un Vovo kanalı isə ilin ən yaxşı müğənnisi adını Justin Bieber-a verib. İfaçının klipləri ümumilikdə 6 milyarddan çox baxış toplayıb. Türkiyəli müğənni Murad Yıldırım nəhayət ki, özünə çoxdandı gözlənilən toy mərasimini etməyi bacardı. Bu dəfə Murad və Mərakeşli model İmani Elbani elə Mərakeş adət-ənənələrinə uyğun evləndilər.
4 nəfərin daşıdığı taxt üzərində gələn ifaçı qonaqları salamlamaqla əsl bayram abu havası yaratdı. Mərakeşdən təşrif buyuran 20 nəfərlik ansambl mərasimi daha maraqlı etdi. Toyda türkəli məşhurlar Tolga Hansayışman, Məryəm Üzərli, Hatice Şendil, Erol və Ali Özbir kimi tanınmışlarla yanaşı gəlinin Fasdan gələn qonaqları da iştirak edirdi. Hər zaman bir-birinə sevgilərini nümayiş etdirən, mehriban davranan qadın ifaçılar Jennifer Lopez və Rihanna arasına əks cins girib. Son zamanlar rapçi Drake-in J-Lo ilə görüşməyə başlaması Rihanna-nı qıcıqlandırıb. Yaxınları bildirir ki, Rihanna bir müddət əvvəl ayrıldığı Drake-in onu qısa zamanda kimləsə dəyişəcəyini gözləmirmiş. Hətta Barbadoslu ifaçı rapperlə yenidən bir araya gələcəklərini istisna etmirmiş. J-Lo və Drake isə tez-tez birgə görünürlər. Onlar sevgi münasibəti yaşadıqları barədə bir açıqlama verməsələr də, hətta birgə duet səsləndirəcəklər. Üstəlik məlum olub ki, Rihanna Instagramda Lopez-i izləmədən çıxarıb. Deadpool filminin əsas personajlarından olan Ryan Reynolds Logan filminin çəkiliş meydançasında görülüb. Bu barədə The Wrap dərgisi məlumat yazıb. Loganda Deadpool personajının necə görünəcəyi hələlik məlum deyil. Fox şirkətinin nümayəndələri bu barədə informasiya verməkdən boyun qaçırırlar. Reynolds sosial şəbəkədəki şəxsi səhifəsində bu məlumatı inkar eləyib. Xatırladaq ki, Logan filmi 2017-ci ilin mart ayında prokata çıxarılacaq. Ekran işi R reytingi ilə təqdim olunacaq. James Mangold-in quruluş verdiyi filmdə Hugh Jackman, Boyd Holbrook, Patrick Stewart, Doris Margado, Daphne Keane və başqaları çəkiliblər. Ridley Scott sənətinin fanatları Prometheus 2 blokbasterinin davamının çarxını artıq izləyə bilərlər. Özgə, razılaşmadlanan film, rejissorun planlaşdırdığı trilogiyanın növbət hissəsidir. 20th Century Fox studiyası yeni il ərəfəsində kinomanlar üçün hədiyə olaraq filmin çarxını təqdim eləyib. Gələcək ekran işinin süjet xəttini treyleri izləyərkən görəcəksiniz. Prometheus missiyasından sonra Mike Fassbender'in qəhrəmanı David başqa məxluqlarla mübarizə aparmalı olacaq. Filmdə həmçinin Catherine Waterston, Demişan Bişir, Billy Kurdab, Naomi Rapace kimi aktyorlar da rol alıblar. Ekran işi 2017-ci ilin may ayının 17-sində prokatlara çıxacaq. Qış fəslində qar yağıb hər şeyin üstünü müvəqqəti örtə bilər. Ancaq bu o demək deyil ki, o hər zaman sizi pərdələyən vasitə olacaq. Bütün mövsümlərdə qar qız kimi təravətli, şaxta baba kimi bol avazlı olmanızı arzu edirik. Və sonda təbii ki, təşəkkürlərim var. İlk öncə bu gözəl geyimimə görə Alza Modalar evinə təşəkkürümü bildirirəm. Əziz xanımlar, bu bayram günlərində gözəl görünmək istəyirsinizsə, o zaman heç düşünmədən Alza Modalar evinə yollanın. Və bizə çəkilişdə yaratdıqları şəraitə görə isə bu gözəl məkan salonlu mebel salonuna dərin minnətdarlığımı bildirirəm. Əziz bəylər, əgər bayram günlərində xanımlarınıza sürpriz hədiyə etməyi düşünürsünüzsə və ümumiyyətlə evinizi gözəl zövqlə bəzəmək istəyirsinizsə, o zaman sağlıqlı mebel salonuna gəlin və bir daha yeni iliniz mübarək olsun. Ötən ildəki uğursuzluqlar elə 2016-cı ildə də qalsın və 2017-ci il sizə ancaq və ancaq uğurlar gətirsin. Yenidən görüşmək ümidi ilə hələlik.